Elm və Təhsil Nazirliyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 6-cı qrad müsabiqəsinin qalibi olmuş Balakən məktəblilərinin natiqlik yarışı layihəsi uğurla yekunlaşıb. Layihə çərçivəsində ilk öncə Balakən rayonunun 7 məktəbində layihənin təqdimatları keçirilib. Təqdimatlardan sonra qeydiyyat linki yaradılıb, yarışda iştirak etmək istəyən şagirdlər qeydiyyatdan keçiblər. Qeydiyyat linkində verilən suallara daha dəqiq və düzgün cavab verən şagirdlər yarışda iştirak etmək hüququ qazanıblar. 25 nəfər şagirdə 3 gün müddətində mentor xidməti göstərilib. Daha sonra isə 25 nəfər şagird hər biri 6 dəqiqə müddətində çıxış edərək ən yaxşı natiq adı uğrunda mübarizə aparıblar. Balakən məktəblərinin natiqlik yarışı adlı layihənin 3 ay müddətində davam etdi və bugün artıq layihənin son günü idi. İndiyə qədər layihəmiz müəyyən mərhələlərdən keçdi. 350 nəfər şagirdlə biz təqdimatlarda görüş təşkil etdik. Bugün layihə çərçivəsində ən yaxşı seçilən 5 nəfər arasında yenidən natiqlik yarışı keçirildi və ən yaxşı 3 nəfər mükafatlandırıldı. Layihənin məqsədi gənclər arasında natiqliyin inkişaf etdirilməsi, onların özünün inkişaf və ünsiyyət bacarıqlarının formalaşdırılmasından ibarətdir. 3 günlük davam edən natiqlik təlimində iştirak etdim və burada yeni biliklərə nail oldum, əyləncəli vaxt keçirdim. Burada müəllimlərimiz bizə səlisliklə danışmağı, auditoriya qarşısında rahat çıxış etməyi öyrətdilər və sonda da yarışda birinci yerə layiq görüldüm və buna görə mən çox sevinirəm və hər birinizə təşəkkür edirəm.